Meşə yanğınlarına qarşı mübarizədə Azərbaycanın dəstəyini nümayiş etdirmək məqsədi ilə avqustun 11-də Heydər Əliyev Mərkəzinin binası üzərinə Türkiyə Respublikasının bayrağı video proyeksiya olunub. Türkiyə-Azərbaycan qardaşlığını, birliyi və bərabərliyini nümayiş etdirmək məqsədi ilə təşkil olunan tədbirdə Azərbaycanda fəaliyyət göstərən Türk qeyri-hökumət təşkilatları da iştirak ediblər. Həmçinin səfirlik və bağlı quruluşların təmsilçiləri ailə üzvləri ilə birlikdə bu dəstək və həmrəylik tədbirində iştirak etmək üçün Heydər Əliyev mərkəzinin qarşısına gəliblər. Xatırladaq ki, iyul 28-dən Türkiyədə başlayan meşə yanğınları 46 vilayətə ziyan vurub. Bu faciəvi hadisə nəticəsində 8 nəfər vəfat edib, çoxlu sayda heyvan ölüb, minlərlə insan evindən didərgün düşüb, minlərlə ağac, çiçək, kol və başqa bitki örtüyü məhv olub. Türkiyəni bürüyən yanğınların söndürülməsi üçün Azərbaycan, Ukrayna, Rusiya, İran, Amerika Birləşmiş Ştatları, Avropa İttifaqı və başqa dövlətlər yardım ediblər.